Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. İran Prezidenti İbrahim Reisi ABŞ-ın Tehranın nüvə danışıqlarında başqa tələblər irəli sürdüyü və dialoqun bu səbəbdən uğursuzluğa düçar olduğu barədə açıqlamalarının doğru olmadığını bildirib. Telegraf.com xəbər verir ki, Reisi ABŞ-a heç bir güzəştə getməyəcəklərini deyib. İran 5+1 və 4+1 ilə danışıqlarda həmişə məntiqli davranıb və öz ağlabatan tələblərini irəli sürüb. Bugün də bizim dialoq komandamız müqavilə çərçivəsindən kənar heç bir tələb irəli sürməyib. İran Prezidenti Reisi nüvə anlaşmasının canlandırılması ilə bağlı danışıqlarda ölkəsinin mövqeyindən güzəştə getməyəcəyini söyləyib. Stat. ABŞ rəhbərliyi realist davranmalı və maksimum təzyiq siyasətindən əl çəkməlidir. Statın sonu. Reisi Amerika rəsmilərinin o cümlədən ABŞ prezidenti Joe Biden'in yaxın şərqə səfərinə də toxunub. Stat. Baxmayaraq ki, bu səfərlər siyonist rejimin mövqelərini gücləndirmək və bəzi ölkələrlə əlaqələrini normallaşdırmaq üçün edilir, amma bu səyləri siyonistlərə təhlükəsizlik gətirməyəcək. Statın sonu. İran prezidenti ölkəsinin bölgədəki bütün hadisələri yaxından izlədiyini bildirib. Stat. Amerikalılardan bizə mesaj göndərənlərə dəfələrlə çatdırmışıq ki, İranın ərazi bütövlüyünə qarşı edilən ən kiçik addım bizim qətiyyətli reaksiyamızla qarşılanacaq. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.